biz hamımız dinamik inkişaf eden ülkemizin ilk en ağır anlarımızda teselli sözüne merhem sıvamış Hüseyin'e özel dönemimiz Cemile Hanım sağ olun efendim. Sol iştirak edin. İndi de aziz kadınlarımızı tebrik etmek için söz Rayon İcra Hakimiyyeti'nin başçısı Canan Şair Altasoy verir. Öten illerde de sevgimişem. Değişim meslekimiz bugün bayram tedbirine toplaşmışız. Karşıdan 8 Mart Beynalxalq Qadınları Bayram münasibətilə bütün qadınları təbrik edirəm. Qoy vətənimizdə sülh olsun, əminəmanlıq olsun. Yəni ananın ürəyi güləndə bütün xalq gülür. Hamıya bayramı təbrik edirəm. Hər il 8 mart Beynəlxalq Qadınlar Günü təmtərağla qeyd olunur. Mən çox alqışlayıram. Demək olar ki, bizdə belə tədbirlər tez-tez keçirilir.